Bu hadisənin arxasında güclər dayanır. Elə belə yəni müşahidələr də onu göstərir. Təbii siz də dediyiniz kimi konkret şəkildə, bir mənalı şəkildə dəyərləndirmək ki, hansı xarici qüvvə dayanır və daxildə hansısa qüvvələr dayanır, çətindir. Məsələn, o şəkildə demək çətindir, əlimizdə faktlar olmalıdır. Demək, sadəcə müşahidələrimizi bölüşə bilərik ki, siz də dediyiniz kimi 2018-ci ildə hansı ideya ilə gəldi Paşinyan, qərbə doğru gedirik. Yəni, biz səfalət içərisindəyik, yoxsulluq içərisindəyik, bizi indiyənə qədər aldadıblar. Qonşu dövlətlər, Rusiya və digərləri bizdən istifadə ediblər. Biz qərb ailəsindən qoşulmalıyıq ki, bizim hər işimiz düzəlsin. Və o dövrdən bugünə qədər onun dediyi söhbətlər deyək ki, şuar olaraq qaldı. Yəni, qərbdə onun dəstəyi də görmədi, ölkənin daxilində vəziyyət də düzəlmədi. Deyək ki, xüsusilə də deyək ki, Qarabağ cəbhəsində uğursuzluğa düşər oldu, yəni böyük məğlubiyyətə düşər oldu, darmadağın oldu. Amma onunla belə yenə də müəyyən qədər belə hiss olunur ki, Ermənistan cəmiyyəti Qarabağdan çox daha özünün sosial vəziyyəti ilə və Avropaya inteqrasiya vəziyyəti ilə narahatdır. Ona görə onlar Paşinyanı dəstəklədilər, arxasından çəkilmədilər. İndi müxtəlif siz də dediyiniz kimi yollar yoxladılar ki, müxtəlif qüvvələr vardı orada Paşinyanı ya hakimiyyətdən devirmək və yaxud Paşinyanı öz adamına çevirmək. Yəni bu iki istiqamətdə indiyənə qədər iş gedibdi. Yoxladılar, müxtəlif vasitələri yoxladılar. İndi növbəti bir məsələni ortaya atdılar. Ola bilər ki, bilirsiniz, bu hadisələr bir qığılcım roluna. Bəzən deyir ki, dörd kəndlə bağlı Ermənistanın özünə gündədir, dörd kəndin dərdinə qalıbdı bunlar. Amma bir qığılcım olur işlərindən bu cür kütləxtək, izdihamın hərəkətlərinə mi xatırlayırsınız? Ərəb baharı deyilən bir məsələ Yəməndə bir göysatanın yandırılması ilə başladı. Bir baxanda, amma bütün deyək ki, onun arxasında dayanan qüvvələr vardı. Onun bəlkə də təşkil edənlər də vardı. Onu böyük yəni, sadəcə bir qığılcım yetərdi, ardınca yəni, belə olur, hadisələrdə olur belə şey. Yəni, bizdə topxana meşəsi ilə bağlı bütün millət ayağa qalxdı. Bax, mərkə prosesləri görürdük gözümüzün qarşısında. Ona görə də bu qığılcımdan bu məsələ yarandı, amma belə görünür ki, təsadüfi deyil. Yəni, düşünülmüş şəkildə, bu planlaşdırılmış şəkildə həyata keçirilir. Arxasında hansı qüvvələr dayanır? Mənim öz versiyalarım var müşahidələrimə görə. Mən daha çox bu proseslərin arxasında Rusiyanın dayanmasının tərəfdarıyam. Rusiyanın maraqlarına uyğun gəlir, çünki Rusiyanın prezidenti ilə görüşləndən dərhal sonra orada müəyyən razılaşmaların olduğu da hiss olundu Rusiya ilə, Rusiya rəhbəri ilə, Paşinyan ilə arasında. Müəyyən anlaşılmazlıqların da qaldığı deyildi. Ona görə də mən hətta fantastik bir versiya irəli sürmək istəyirəm ki, Paşinyan qərbdən ümidlərini üzərək Rusiya şərtlərində keçir, Rusiya müstəvisində keçir. Hətta o qədər. Belə bir şey də ola bilər. Və nə də bunun içərisində bizə o fikrə gətirən nədir Paşinyanın hərəkətlərində? Paşinyan ölkənin daxilində ola bilər ki, Paşinyan artıq Rusiyanın xəttini götürür. Çünki amma and içmə mərasimində iştirak etmədi. Etmədi. Yəni onların hamısı göründü xatirinə ola bilər. Çünki əgər iştirak etsəydi, bunun anti-Rus olduğu ən azından görüntüdə şübhələr yarada bilərdi. Yəni hələlik versiya kimi deyirəm. İstənilən versiyanın haqqı var və yaxud onun boş yerləri var. Qarşı hücuma keçmək olar. Yəni oradan ondan sonra Zəngəzurda Rus hərbiçilərinin çıxması ilə bağlı bu günləri məlumatlar gəldi ki, artıq postlarından çıxırlar. Yəni, bunun mənə səbəbi ki, Rusiya rəhbərliyinin Paşinyanın mövqeyini gücləndirmək üçün bir addımı kimi də ola bilərdi orada dolayısıyla. Bu hərəkət yerindədir. Eyni zamanda Rusiya ilə razılaşdılarkən İran-Türkiyə sərhədlərinin yerində Rusiya qoşunları qoruyacaqdır. Bu da Ermənistanın Rusiya olan bir reverans ola bilər, güzəş ola bilər. Amma Svartnostan çıxdılar. Svartnostan çıxırlar. Aeroport. Yəni, nə cür mövqey möhkəmlənir ki, əsas strateji yəni, mövqələrdən çıxır? Yəni, deyək ki, qiymətləndirmə gedirdi. Harda qalaq, hardan çıxaq. Harda güclənə, harda zəifləyək. Yəni, o dəngələr dəyişir. Bir addım geri, iki addım irəli. Ola bilər ki, o məsələ. Ola bilər ki, hava limanında qalmaq Rus əsgərləri üçün bu günlər o qədər də aktual olmasın orada. Sərhədçilər Zvartnost aeroportuna qalmaqda. Amma siyasi, psixoloji onun üstünlükləri var. Yəni, ölkəyə gələn Rus hərbçiləri tərəfindən qarşı yollarını axtarırlar. Yəni, Ermənistan cəmiyyətində belə bir fikir vardır ki, Ruslar tamamilə çıxmalıdır Ermənistandan. Bir ortaq variantı, orta bir variantı razılaşdıra bilərlər. Yəni, məsələn, bu bir tərəfidir. Digər tərəfdən, yəni Paşinyan göründüyündən də hiyləgər görsənir və sizin onun hərəkətlərindəki arxayında hələlik sakitdir.
30-40-50 nəfərin yürüşünü elə tavuşdan çıxan kimi qarşısına alıb dağıtmaq olardı. İmkan verdi, gəlsinlər, ayağı da bir suluqlasın, yaralasın, Baqratın bir əziyyət çəksin. Həm də belə deyək, gücünü bir dişə vurmaq cəhdi ola bilərdimi? Görək, hara qədər toplaya bilir qarşısına almasını. O da var. Gəldi, İrəvana gəldilər, girdilər, mitinglərini keçirdilər, şüarlarını dedilər. Ümumiyyətlə, Baqrat bir fırıldaqçı dəadus təsəvvürü bağışlayır, ondan kimlərsə istifadə edir. Hansısa məqamda onu aradan götürə də bilərlər, yəni fiziki cəhətdən ki, əhalini yenidən bir cuşa gətirsinlər. O cür adamlardan da bu. Yəqin siz də bilirsiniz ki, onun Kanadadakı fəaliyyəti ilə bağlı ki, çox deyərək ki, pulla bağlı. Bəli, qaranlıq keçmişi var. Çox qaranlıq keçmişi var. Ondan istifadə edə bilərdi. Müxtəlif ölkələrin xüsusi xidmət orqanlarının qulluğunda da olmuş olardı. Elə belə yaramaz, onu biraz qaranlıq göstərdi. Yəni, o tərəfdən bu ortaya çıxdı. Ola bilərdi ki, bunu haradasa birbaşa və ya dolayısıyla Paşinyan özü də atsın ortaya və ölkənin daxilində Rusiyanın adamı mən özüməm bir tezisi. Yəni, başa düşürsünüz, Kaçaryan, Sərkisyan, başqaları Rusiyanın dəstəyini qazanmağa çalışırlar. Ola bilər ki, qarşılıqlı razılaşma ilə ölkənin daxilində elə mən özüm Rusiyanın da adam ola bilərəm. Tezini ortaya qoy və fikir verin, nəyə deyirəm mən? Yəni, bunu biz yəni, bu, havadan deyirəm. Qərbin razılığı ilə mı baş verə bilər, yoxsa nəcə olur? Yəni, qərblə razılaşır. Çünki indi biz ötən dəfə sizinlə danışanda, sizin suya danışanda bir məsələ dedik ki, var ənənəvi Aristotel məntiqi, yəni ağ-qara. İndiki müasir dövrdə bütün sahələrdə rüfüzadə məntiqdir, qeyri-səlis məntiqdir. Qeyri-səlis məntiqə görə eyni vaxtda müxtəlif qütblərlə münasibətlər saxlayır. Siyasətdə də həmin şeydir. Yəni, orada heç bir problem yox. Dünya artıq bunu qəbul edir, normal bir şeydir. Yəni, orada mən onu belə görürəm ki, o da yəni, dediyim tezisin o qüvvətlənməsidir ki, bu həm də bu hərəkətləri ilə ölkənin daxilində kimlər buna qarşıdır, onları ortaya çıxardı, kimlərdən canını qurtarmaq istəyir, kilsədir. Katerkos da bəllidir. Yəni Katerkos burada bundan yola getdi, amma Katerkosun üstünə gedə bilmirdi. İndi fikir verin, onun hansı ifadəni işlətdi, ittiham edir. Birazdan sonra onun üzərinə qayıdacaq da ki, Katerkos artıq siyasi hərəkətə rəhbərliyə edir. Yəni bu o deməkdir ki, sən dindən uzaqlaşmışsın. Bunun Katerkosun ən güclü yeri dindir. Amma erməni cəmiyyətində kilsə ilə gedirəm. Bəli. Onun əlindən o kilsə elementini alır onun əlindən ki, sən artıq siyasi və hakimiyyət çevrilişində birbaşa iştirak edirsən. Görürsüz, Baqrat deyir ki, biz Katerkosun razılığını almışıq, amma hələ o sözünü demiyib. Demiyib.